Sıradaki iştirakçımız Firuz Əliyevdir. Hoş gördük Firuz. Hoş gördük Fariz Bey. Firuz da öz tərziylə, ifasıylə keçən belediyede ilk seçim turundan seçilən ifaçılarımızdan biriydi. Və əlbəttə ki, səni burada görə biləyim, olduqca şadıq. Görəsən, Firuz bizim üçün bugün nə ifa edəcək? Teşekkür ederim. İlk önce efir karşısında bizi izleyen değerli tamaşaçılarımızı salamlayıram, mensuplarımızı salamlayıram değerli. Ve ifa edeceğim mahnı, halk mahnısı Sarı Gəlin olacak. Sarı Gəlin herkesin dilinde olan, ezberden bildiğimiz ve sevdiğimiz mahnıdır. Elbette ki bu cür mahnıları, dillere ezber olan mahnıları ifa etmeye çok çetin, bilirsiniz niye? Çünkü her bir tamaşaçı orada neyse səhv eləyən kim tutacak. Ona göre de kusursuz ve güzel bir ifa nümayiş etdirmeye lazımdır Firuz. Ve inanırım ki öz məlahətli səsində münsifləri özünə heyran koyacaksan ve elbette ki finala bilet kazanan 12 finalçıdan biri olmağı bacaracaksan mikrofonu sənə təqdim edirəm ve ulduzun parlasın deyib sənə alqışlarla səhnəyə yola salırım. Mən Əliyev Firuz, 2 avqust 2000-ci ildə Gürcüstan Respublikasının Marnioli rayonunun Xancazlı kəndində dünyaya göz açmışam. Babam aşıqdır. O mənə ilk öncə, kiçik yaşlarımdan mənə saz alətində ifa etməyi öyrətdi və oxumağı və beləcə mənim musiqiyə marağım yarandı. Mən 2006-cı ildə 36 saylı musiqi məktəbinə qəbul oldum. Abil Nəcəfovdan muğam ixtisası üzrə təhsil aldım. 5 ildən sonra təhsilimi davam etdirmək üçün Rafiq Babayev adına 11 illik 25 saylı musiqi məktəbində Respublikamızın əməkdar artisti Firuz Səxavətdən muğam şöbəsində təhsilimi davam etdirdim və daha sonra Alim Qasımov, dünya şöhrətli bizim xalq artistimiz və Fərqani Qasımovadan yenə də muğam şöbəsində təhsil aldım və 2020-də mən Asasinalını bitirdim. Saz ifa edirəm, gitara ifa edirəm, klasik gitara da ifa edirəm. Piyanoda müəyyən qədər bilgilərim var. Mən öz səsimi tanıtmaq istəyirəm. Uşaqlıqdan böyük arzum olub ki, öz səsimi xalqımıza çatdırım. Buranın o zaman çoban
Müslüman heyetimiz Röşen kardeşimiz Röşen müəllim hakkında hoş sözlerini bildirdi. Ben bildirmemiştim. Röşen hakikaten bugün mükemmelsiz, həmişə olduğu kimi gözəlsiz. Alqışlar gəlsin Röşen Bey ve onun ansamblına. Sağ olsunlar. Gəldik iştirakçımıza. Firuz, görünüşün, səhnə görünüşün, geyimin hər bir şey əladır, yaxşıdır. Sanki bugün səsində biraz problemlər vardı. İnşallah ki, gələcəkdə düzələr. Ümumən pis ifa etmədin, qüsurlarım var idi. Yəni, qüsursuz da deyildi. Mən gələcəkdə sənə uğurlar arzu edirəm. İnşallah ki, hər şey yaxşı olar. Aybəniz xanım. Elnur bəy çox gözəl vurguladı. Firuzun səhnə görkəmi, səhnəyə çox yaraşır. Çox gözəl qaməti var, yaraşıqlı oğlumuzdur. Biraz çox arabesk qatırdınız musiqiyə. Səsiniz də biraz qaydada deyildi. Yüksək səslərə çıxanda çətinlik çəkirdiniz. Bunlar var idi. Amma bütünlükdə siz istedadlı oğlansınız. Və mən inanıram ki, Azərbaycan səhnəsində siz mütləq olacaqsınız. Baxaq, görək, ulduzun nə deyir sənə? Firuz, çox təəssüf olsun ki, sən üçüncü tura, yəni növbəti mərhəliyə canlı efirlərdə olmayacaqsan. Teşekkür ederim.